Yeni tədris mövsümünün yaxınlaşması kiraya mənzil bazarına da təsirsiz ötüşməyib. Aktivlik artıq kiraya mənzil bazarında qiymət artımına da səbəb olub. Realtorlar deyirlər ki, kiraya mənzillərlə maraqlananlar əsasən tələbələrdir. Tələbələr isə ən çox bir və iki otaqlı mənzillərə üstünlük verirlər. Bu da sözsüz ki, bazarda biraz canlanmaya səbəbdir. Bir sözsüz ki, burada qiymətlərə də təsirini göstərəcəkdir. Bir otaqlı mənzillər 250-300 civarında götürülür. İki otaqlı mənzillər 300-350 civarında. Daşınmaz əmlak eksperti Ramil Osmanlı deyir ki, əsas aktivlik avqust ayının sonlarına doğru olacaq. Həmin vaxt kiraya mənzillərinin qiymətində 30%-ə qədər artım gözlənilir. Tələbədən artıq çoxdur, təklif tədricən azalır, məhdudlaşır və bu da kiraya bazarında qiymətlərin belə deyək də, uzun müddətli artımına gətirib çıxarır. Təqribən 25-30% artım qeydə alınacaq. Məsələn, 200 manatlıq əmlak ən belə deyək də, yaxşı halda içərisində heç bir əmlak olmayan belə deyək, şəraiti o qədər də normal olmayan ev 250 manata, bəzi hallarda isə 300 manata bazara təklif olunacaq. Ekspertin sözlərinə görə, kiraya mənzil alarkən mütləq ev sahibi ilə notarial qaydada müqavilə bağlanılmalıdır. Əks halda müqavilənin şifahi sözdən ibarət olması bir sıra xoşa gəlməz hallara səbəb olur. Həmin şifahi sövdələşmələrində heç bir hüquqi əsası mövcud deyil və istənilən tərəf həmin şifahi sövdələşməni çox asanlıqla poza bilir. Kiraya verən tərəf mənzili istədiyi vaxtı boşaltmağa tələb edir. Azərbaycan vətəndaşı, Azərbaycan qanunvericiliyinin tələblərinə uyğun olaraq hər hansı bir əmlakı icarəyə, kiraya götürdükdə müqavilə bağlamaq hüququna malikdirlər. Onu da qeyd edək ki, realtorlar vasitəsilə kiraya mənzil götürən zaman həmin mənzilin ilk ayının icarə haqqının azı 30% qədər realtora pul ödənilməlidir. Ancaq siz realtora pul ödəmədən də özünüz istədiyiniz mənzili icarəyə götürə bilərsiniz. Bunun üçün sizin internet vasitəsilə daşınmaz əmlak saytlarına girməyiniz kifayət edir. Çünki siz bu zaman realtorlarla deyil, birbaşa mülkiyyətçinin özü ilə əlaqə yaratmaq imkanına sahib olursunuz. Bu da sizi əlavə xərcə düşməkdən qoruyur.